Koronavirusla mübarizəyə dəstək fondu COVID-19'a qarşı vaksinlərin alınmasına xərclənən vəsaiti açıqlayıb. Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov deyib ki, vaksinlərin alınması üçün fonddan təqribən 46.1 milyon manat vəsait xərclənib. İndiyədək fonda toplanan 114 milyon manatdan artıq yenə ilk dəfədir ki, xərclənir. Koronavirusla mübarizəyə dəstək fondu 2020-ci ilin 19 martında yaradılıb. Fondun məqsədi koronavirus infeksiyasının Azərbaycanda yayılmasının qarşısını almaq və onunla mübarizə istiqamətində həyata keçirilən tədbirlərə maliyyə dəstəyini təmin etməkdir. 18 yanvardan ölkə üzrə koronavirusa qarşı vaksinasiyaya başlanılıb. Vaksinasiya könüllü və dövlət hesabına olacaq. Azərbaycan Çin istehsalı olan Sinovac peyvəndini alıb. Vaksin ilk olaraq Səhiyyə naziri Oktay Şirəliyevə və Təbib sədri Ramin Bayramlıya vurulub.